Rusiyanın Ukraynaya təcavüzü bir ay geridə qalır. Tez qələbə əldə edə bilməyən Rusiya prezidenti Putinin başlatdığı müharibənin indi potensial olaraq daha təhlükəli mərhələyə yaxınlaşması qorxulur. Beynəlxalq təhlükəsizlik strategilərinin fikrincə, Rusiyanın Ukraynaya göndərdiyi quru qoşunlarını necə və hara göndərəcəyi, Ukraynanın qərbdən göndərdiyi silahlara hücum edib etməyəcəyi, ən əsası isə Putinin hansı plan həyata keçirəcəyi hələ də məlum deyil. Müharibəni böyütmək və genişləndirmək ağıllara gələn ilk suallardan biridir. Ukrayna üzərində tez qələbə qazana bilməyən Putin beynəlxalq təzyiqlər, o cümlədən ölkə iqtisadiyyatına sarsıdan sanksiyalar qarşısında bu dəqiqə təslim olmamış kimi görünür. Qərb dünyasının Rusiyaya qarşı birləşməsinə baxmayaraq, Putinin hələ də Rus xalqının əksəriyyətinin dəstəyini qazandığı təxmin edilir. Son illər ABŞ və NATO'dan təlim alan, lakin kifayət qədər silah-sursatla təmin olunmayan Ukrayna ordusu Rusiyaya qarşı vuruşarkən Kiyev rəhbərliyinin və xalqının öz iradəsini müdafiə edən psixoloji özünə inamın olduğu müşahidə edilir. Ölkəyə qərbdən gələn silah və mənəvi dəstək artıb. Rusiya ordusunun Ukraynada yaşadığı problemlər indiyədək müharibənin ən mühüm sarsıntısı kimi qiymətləndirilir. Son 20 ildə fasiləsiz modernləşdirmə səylərinə baxmayaraq, Putin qoşunlarının hazırlıqsız, səriştəsiz və koordinasiyasız fəaliyyəti onu ən azı indi müqavimət göstərə bilən qüvvə kimi görməyə vadar edir. NATO mənbələrinin məlumatlarına görə Rusiya indiyədək 7.000-15.000 arasında itki verib. Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş direktorlarından olan Robert Gies iclasdakı çıxışında Putinin Rusiya ordusunun performansından razı qalmamalı olduğunu bildirib. Biz görürük ki, Rus əskərləri Ukraynada niyə olduqlarını dəqiq bilmirlər. Bu qoşunlar həqiqətən də yaxşı təlim keçməyiblər. Komandanlıq və nəzarətdə böyük problemlər var. Rusiya ordusu inanılmaz dərəcədə dəhşətli taktikalardan istifadə edir. Döyüş meydanında baş verənləri kənardan müşahidə etmək çox çətin olsa da, qərb rəsmiləri yerlərdə potensial əhəmiyyətli hadisələrin olduğunu qeyd edirlər. Britaniyanın Amerika Birləşmiş Ştatlarındakı müdafiə ateşəsi Mick Smith bildirib ki, Britaniya kəşfiyyatının məlumatına görə Ukrayna qoşunları Kiyevə yaxın iki şəhərə nəzarəti bərpa ediblər. Ukrayna donanması ötən gün Rusiyanın desant gəmisini batırdığını açıqlayıb. Ukraynanın müqaviməti davam edərkən, Kiyev yaxınlığındakı əraziləri bombalamağa davam edən Rus qoşunlarının paytaxt Kiyevi ələ keçirməkdə böyük irəliləyiş əldə etmədiyi xəbərlər sırasındadır. Pentagon çərşənbə günü bildirib ki, Kiyev ətrafındakı Rus qoşunları hücuma deyil, müdafiəyə hazırlaşır. Atlantik Şurası isə ötən günkü qiymətləndirmə hesabatında Rusiya qoşunlarının əhəmiyyətli bir hücum həyata keçirmə ehtimalının olmadığını bildirib. Putinin işğala başlamazdan əvvəl proqnozları olan ABŞ hərbi mənbələri Kiyevin bir neçə günə sükut edəcəyini şərh edib. Ukraynanın mühüm şəhərlərinə qarşı mühasirə taktikası tətbiq edən, lakin quru qoşunlarını səfərbər etmədən bu şəhərləri bombalayan Putinin taktikası qərb ekspertləri tərəfindən fərqli şərh olunur. Kolumbiya Universitetinin xarici siyasət professoru Stephen Bid Putinin Kiyev rəhbərliyinin gərgin münaqişəyə girməkdənsə məğlubiyyəti qəbul edəcəyi gözləntiləri ilə müharibəni davam etdirdiyini ifadə edərək bu planın işə düşməsi ehtimalı azdır. Günahsız mülki insanları öldürmək, onların evlərini və icmalarını dağıtmaq çox vaxt Ukraynanın müqavimətini və qətiyyətini gücləndirir fikirlərini bildirib. Nəticə Zelenskinin danışıqlar yolu ilə həlli qəbul etməyə hazır olub olmadığını müəyyən edəcək. 2013-2016-cı illərdə NATO'nun Avropadakı ordusuna komandanlıq edən ABŞ ordusunun istefada olan generala Philip Breedlove fikirlərini belə yekunlaşdırıb. Ukrayna müharibəni birmənalı şəkildə qazanmaya bilər, lakin onun nəticəsi Zelenskinin danışıqlar yolu ilə əldə edilmiş razılaşmanı qəbul etməyə hazır olub olmadığı müəyyən edəcək. Rusiyanın döyüş meydanında məğlub olması ehtimalı azdır. Çünki Rusiyanın müraciət edə biləcəyi böyük hərbi qüvvəsi var. Lakin Ukrayna qələbənin Rusiyanın razılaşmaya nail olmaq və geri çəkilməyə hazır olmaq üçün kifayət qədər yüksək qiymət ödəməyə məcbur etmək qiymətləndirə bilər. Hesab edirəm ki, bu ehtimal çox yüksəkdir.